Salam, iqtisadiyyat xəbərləri ilə tanış olun. Bu ilin yanvar-may aylarında Azərbaycana humanitar yük, təmənnasız kömək və texniki yardım idxalı kəskin azalıb. İdxal ötən ilin eyni dövrü ilə müqayisədə 3,73 dəfə azalaraq 30,5 milyon dollardan 8,2 milyon dollara inib. Dövlət Gömrük Komitəsindən verilən məlumata görə, bu müddətdə humanitar yardım idxalında da azalma müşahidə olunub. İxrac illiyi müqayisədə 2,3 dəfə azalaraq 127,2 min dollar təşkil edib. Qeyd edim ki, 2015-ci ilin yanvar-may ayları ərzində Azərbaycan 133 ölkə ilə 9,350 milyon dollar həcmində ticarət əməliyyatı həyata keçirib.